Hörmətli izləyicilər, yeni bir mənzilimiz satışa çıxıb. Bu mənzilimizin giriş hissəsidir. Mənzilimiz 36 kvadratdan ibarətdir. Böyrdə kladovka yerinə xaladenlik qoyulub. Kladovka keçilib bura. Gördüyünüz kimi səliqalı. Bu mənzilimizin yataq otağıdır. Yataq otağı gördüyünüz kimi yaşayış səliqalı bir yataq otağı var. Mənzilimiz bir otaqdan ibarətdir. Bir otaq, bir kuxnadan. Və mənzil hardasa 1-2 ildir ki, kirayədədir. Mənzilə pul ehtiyacı olduğu üçün mənzil satılır. Mənzildə gördüyünüz bütün əşyalar qalacaq. Bu zaldır, qonaq otağı. Bu gördüyünüz əşyalar hamısı qalacaq. Bu santar qovşağıdır mənzilimizin. Santar qovşağıdır. İndi uzaqdan çəkirəm ki, yaxşı görüşsün. Çünki işıq yaşayış yoxdur deyə çoxdan da kəsilib. Qoşduracaq o bir şey deyil. Burada mənzilimizin qəşəng bir mətbəxidir, xınasıdır. Bax, görürsünüz. Qəşəng zövqlət düzəldilmiş xınadır. Bu da mənzilimizin gördüyünüz kimi giriş hissəsidir. Bir daha xatırladım ki, 36 kvadratlıq bir mənzildir. Amma gördüyünüz kimi səliqalı, səlis şəkildə remont olunub. Yəni yaşayış üçün hər bir şərait var. Cavan bir ailə qurmuş şəxslər üçün nəzərdə tutulmuş evdir. Nəzərdə satdırım ki, mənzilin qiyməti 36 min manatdır. Mənzilin sənəti qupçadır, çıxarışdır. Yəni, heç bir narahatçılıq yoxdur. Qaz, su, işıq hamısı mövcuddur. Mənzilimizin yaxınlığında məktəb, bağça, piyada keçidi, uşaq bağçası, məşğulluq idarəsi, dost xidməti, futbol meydançası, uşaq və böyüklər üçün park, maşın qarajı, tədris mərkəzi, nə desəniz var. Yəni bu kompleksdə yaşamaq üçün hər bir şərait var. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.